Yəqin ki, hakimiyyətin istiqlalçı millət fəkirlərinə bu münasibətinin bir sıra səbəbləri var. Onları səsli şəkildə düşünək və dəqiqləşdirməyə çalışaq. Birinci səbəb, mən əminəm ki, bu ideoloji düşmənçilik. Yəni, mən hər zaman deyirəm ki, Azərbaycanda və bütövlükdə bu regionda 100 ildən artıqdır ki, müsavvaçılıq ideologiyası ilə bolşevizm ideologiyası arasında mübarizə gedir. Bu mübarizə müxtəlif formalarda gedir, müxtəlif şəraitlərdə gedir, amma bu mübarizə var. Və təəssüf ki, bugün də uzun müddət ki, hakimiyyətdə olan qüvvə Azərbaycanda bolşevik qafalı, bolşevik təfəkkürlü qüvvələrdir. Onlar belə psixoloji hansısa qatda, tədər şuurda, haradasa müsavat ideyası daşıyıcılarına, müstəqillik, hürriyyət ideyaları daşıyıcılarına bir nifrətlər var, onu qəbul edə bilmirlər. Birinci əsas səbəb budur. İkinci səbəb bu qüvvələr arasında müasir mərhələdə gedən mübarizədir. Əliyevlər hesab edirlər ki, Azərbaycan Xalq Hərəkatının fəaliyyət nəticəsində ən azı bir il onlara aid olan, onların elə bil ki, şəxsi mülkiyyəti olan hakimiyyət Azərbaycanda onların nəzarətində olmuyor. Xalqın nəzarətində olur. Və buna görə bu rejimin rəhbərləri və təmsilçiləri xalq hərəkatının təmsilçilərini bağışlaya bilmirlər. Azərbaycan onların şəxsi mülkiyyətidir, hakimiyyət onların adına bağlıdır, başqa cür ola bilməz. Başqa bir qüvvə hakimiyyətlər isə onların əlindən alınıb bu hakimiyyət. Ona görə də bu dərəcədə bir düşmənçilik var. Başqa önəmli bir səbəb odur ki, bu düşərgənin nümayəndələrinin heç də hamısını bu hakimiyyət sındıra bilməz. Bir çox şəxslər 93-cü ilin iyun qiyamı günlərində də mövqələrini ortaya qoydular, sonraki günlərdə də etirazlarını bildirdilər və bugünə qədər də əqidələri dəyişmirlər, yollarını dəyişmirlər. O xalq hakimiyyəti ideyasından, müsavvatçılıq ideolojisindən, Rəsulzadə Elçibəy xəttinə sədaqətlərin qoruyub saxlayırlar. Və təbii ki, onlardan biri də bizim dostumuz, qardaşımız, dəyərli silahdaşımız Hicran Kərimliyidir. Hicran Kərimli də dediyim üç göstəricinin üçünə də aiddiyi var. Həm ideoloji baxımından müsavvatçılıq xəttinin, Rəsulzadə Elçibəy xəttinin nümayəndəsidir. Həm bu rejimin hakimiyyətə gəlməsinə, sahiblənməsinə qarşı çıxan, ortaya mövqə qoyan siyasi, ictimai siyasi xadimlərdən biridir. Həm də ki, öz cəsarəti ilə, etirazları ilə bu rejimdə özünə qarşı bir qəzəb yaradan dostlarımızdan biri olub Hicran. Və bu səbəblərdən hakimiyyət bu düşmənçiliyi 30 il keçib, yenə də 30 ilə yaxın zaman keçib, yenə də davam elətdirir. Təbii ki, mənim üçün o gün də hiss elədiniz ki, çox ağır idi bir silahdaş, daha bir silahdaşımın torpağa tapşırılmasını iştirak etmək. Mən həmin günləri xatırlayıram, Hicranla, digər dostlarımızla söhbətlərimizi, məsləhətləşmələrimizi, birgə fəaliyyətimizi, mübarizəmizi xatırlayıram. Mənim üçün ağırdır. Və son illərdə də həmin şəxsləri itiririk. Yəni, 2018-ci ildə Məryəm Həsənovanı itirdik. Çox asarlı qadın, istiqlalçı qadın millət fəkirlərindən biri. Tofiq Qasımov kimi dəyərli bir şəxsiyyətimizi itirdik bu yaxınlarda. İskəndər Həmidov dünyasını dəyişdi istiqlalçı millət fəkirlərindən. İndi də əslində qalsa ən gənc istiqlalçı millət fəkirli Hicran Kərimli də rejimin yaratdığı şərait ucubatından qürbətdə ömrünü başa vurdu. Qürbətdən torpağımıza gətirildi və burada dəfn olundu. Yəni, bu rejim əslində qalsa normalda istiqlalçı şəxsiyyətlərə qarşı xalqın müsbəti hər zaman müsbət, xalqın münasibəti hər zaman müsbət olub. Həmin şəxsiyyətlərə qarşı bir rəsmi dövlət münasibəti olmalıdır. Dövlət qayğısı, dövlət diqqəti olmalıdır həmin şəxslərə qarşı. Bu yoxdur, bu düşmənçiliklə əvəz olunur.